Cənab Prezident, çoxlu fəxri adlarınız var. Çoxlu sizin deməli mükafatlarınız var. Amma bunların içərisində ən böyük fəxrat şübhəsiz ki, o müzəffər komandan adıdır. Ən böyük sizin mükafatınız xalqın inamıdır. Mən də sizə inanıram. Doğrudur, qarşıda hələ çox böyük vəzifələr durub. Biz Təpəgözün gözün çıxartmışıq, amma ölməyib. Və bugün mən heç şübhəsiz ki, onu qalib gələn simada 50 milyonluq dünya Azərbaycanının dövlətçilik sahəsində alternativi görmədi, sizi görürəm. Siz yalnız beynəlxalq münasibətlərdə alternativsiz olaraq bu basat rolunu oynaya bilərsiniz. Və mən sizə qarşı deyil, indi sayacağım 7 başlı əcdahanın başlarına qarşı müxalifətliyəm. Sizi dəstəkləyirəm. O 7 başlı başı əzəcək ki, Azərbaycanın inkişafının qarşısında durur, yolun kəsir. O zaman demək sizi Məlik Məmməd xislətinizi müdafiə edirəm. O başlar korrupsiya, rüşvət xorluq, yoxsulluq, bahalaşma, keyfiyyətsiz təhsil, hüquq normalarından çıxma, kadr sayəsində ələ baxımlıq və s. məsələlər var. Bunlara qarşı mübarizədə cənab prezident, arxanızlıyıq, bütün xalq simuq quşu kimi o lələyi yandırıb, siz Məlik Məmmədə kömək eləməyə hazırdır.